Mən onlara xahiş elədim ki, mənə Novostroyka ev verilsin, remontumun pulunu alım, gedim remont eləyim, keçim, gedim. Xətai rayon sakini Şövkət Əliyeva kanalımıza video müraciət ünvanlayıb. O, Xətai rayon icra probasiya şöbəsinin əməkdaşlarından şikayətçidir. Şikayətçinin sözlərinə görə, Ağır Cinayətlər Məhkəməsi onu zərər çəkmiş kimi tanıyıb və lehinə qərar çıxarıb. Buna baxmayaraq, məhkəmənin qərarı icra olunmur. Bu videonu çəkməkdə məqsədim odur ki, mənə kömək edəcəksiniz. Mən Ağır Cinayətlər Məhkəməsində ev problemim var. Ağır Cinayətlər Məhkəməsi məni zərər çəkmiş kimi qələmə veribdir, qeydiyyata salıbdır. Məhkəmə Ağır Cinayətlər Məhkəməsi qutaran kimi Xətai Məhkəməsində məhkəmə sonlandırılıb. Orada qeyd olunub ki, mən Əliyeva Şövqiyə Sabir qızına 45.860 dollar evin pulu, 5.000 manat dəyən maddi ziyan, 14.000 dollar remontun pulu verilsin və eyni anda icra olunsun. Buna baxmayaraq icra məmuru tək remontun pulunu verir, məni çölə salıb. Mən ona dedim ki, bəs mənim evdə körpü uşaqlarım var, mənə hara çıxın, mənim pulumu alın, verin. Buna qulaq asmadılar. Mən məcbur olub İcra Baş Probasiya Şöbəsinə getdim. O da Elnur müəllim məni qəbul elədi. O mənə dedi ki, narahat olmayın, sizə ev alıb verəcəyik. Siz evinizdə küçəcəksiniz. Mən də ona inandım, oturub gözlədim. Bəs ondan üstündən keçəndən sonra mənə zəng gəldi ki, bəs sizə ev verilir. Amma ev verilmir. Mənə boş, yəni bina, fundamenti qoyulmuş binadan ev verilir. Mən onlara xahiş elədim ki, mənə Novostroyka ev verilsin, remontumun pulunu alım, gedim, remont eləyim, keçim, gedim. Mən tək qadınam, mənim köməkliyim yoxdur, mənə heç kəs baxmır. Pandemiya dövrüdə iş yoxdur, işləmirəm, xəstə oğlum var, iki körpə nəvəm var evdə, mən hara çıxım, hara gedim. Mən xahiş elədim ki, Elnur müəllim, məndən xahiş edəm, mənə dikilmiş hazır Novostroykalardan verin, köçüm. Onlar da mənə söz verdilər, amma əməl eləmirlər. İndiki zamanda icra dayanıb qapıma ki, ayın axırına evdən çıxın, bizə gedin harada yaşayırsınız, yaşayın. Mənə köməkliyə eləyin, qurban olun sizə, xahiş edirəm, köməkliyə eləyin ki, mənə hazır binadan boş ev versinlər ki, mən aldığım 14 günü gedim, remont eləyim, köküm yaşayın.